Salam. Bugün artık Azərbaycanın işğaldan azad etdiyi Kəlbəcər rayonunun 1993-cü ildəki işğalının il dönümüdür və bu il ilk dəfədir ki, Azərbaycan vətəndaşlarımız Kəlbəcərin işğal gününü yalnız keçmiş kimi, bir tarix kimi xatırlayır, qeyd eləyir. Qonağımız Milli Məclisin üzvü, Ana Vətən Partiyasının sədri Fəzail Ağamalıdır. Fəzail bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Fəzail bəy, əvvəlcə gəlin artıq tarixə çevrilmiş o işğaldan danışaq. Həmin illər 93-cü il, siz bu hadisələrin canlı şahidi oldunuz. Nə baş verdi ki, Kəlbəcər işğal olundu? Aslında Kəlbəcərə qədər Azərbaycan ordusu kifayət qədər məğlubiyyətlər sindromunu yaşamaqdaydı. Döyüşlər ermənilərin, ruslar tərəfindən kifayət qədər kömək edilən ermənilər tərəfindən tutula-tutula gəlirdi. Xüsusilə olaraq Şuşa, Laçın. Laçın tutulandan sonra Kəlbəcərin həm də qəb tərəfdən geniş miqyas xarakter daşıyan Ağdərə tərəfdən, şimal-şərq tərəfdən hücumlar nəticəsində çox çıxılmaz vəziyyətə qalmışdı. Və səriştəsizlik, orduda vahid komandanlığın demolaçı olmaması, ölkə prezidenti o zaman Əlfəz Elçi bəyin ətrafı tərəfindən tamamilə bir çox məsələlərdən təcrid olunması, onun dediklərinə kifayət qədər əhəmiyyətin verilməməsi və Azərbaycan ordusunda Rusiyanın maraqlarına xidmət edən insanların olması. Və bu baxımdan faktiki olaraq Kəlbəcər çox qısa zaman kəsində işğal olundu. Yəni 93-cü ilin martında demək olar ki, bu hücum əməliyyatı başladı erməni-rus qüvvələri tərəfindən. Aprel ayının 2-sində Kəlbəcərin işğalı ilə sona çatdı və Kəlbəcərdə bir nəfər də olsun belə qalmadı. 500-dən yuxarı şəhid oldu orada, 300 nəfərdən yuxarı itkin düşdü və Kəlbəcər əhalisinin hamısı çox çətin. 50-dən çox rayona səpələndilər. Bəli, çox çətin bir vəziyyətdə o zamanki xanlar indiki Göygöl rayonuna gələrək oradan səpələndi. Bəli, bura başırımını ora həmin aprel ayında özə çox soyuq olur. Bəli, həmin dövrdə mən Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin birinci müavini idim. Və mən prezident aparatının rəsmi tapşırığı ilə oraya ezam olundum. Və ezam olunan zaman aprel ayının artıq 2-sində mən oradaydım. Və ilk olaraq orada Göygöl rayonunun ərazisində o vaxtı xanların ərazisində ilk olaraq əsgərlər göründü. Yəni Kəlbəcərdən birinci çıxan Azərbaycanın silahlı qüvvələri idi. Mülki əhalidən də əvvəl əsgərlər çıxmışdılar orada. Bu mənim bir mənalı şəkildə gördüyüm bir mənzərə idi. Və həmin dövrdə balaca bir vaqona bənzər bir balaca sığınacaq var idi. Orada hökumət telefonu da var idi. Onların önündə gələn, buşlatda olan Nəcməddin Sadıqov həmin hökumət telefonu götürdü. Mən də ora yaxın idim. Buşlatda olan Nəcməddin Sadıqov hökumət telefonuna yaxınlaşdı. Hansısa nömrəni yığdı və dedi ki, mən öz vəzifəmi yerinə yetirdim. Nə demişdiniz, onu da etdim. Məsələn, bunu dedi, vaat boy verdi. İndi onun arxasında nə dayanır? Bunu artıq təbii ki, içində qaçmalıdır. Bu kifayət qədər ciddi fikirlərdir. Yəni, tam mənada məsuliyyətimlə bu sözlərin altından imza atmağa həmişə hazıram. Və nədən ordu və texnika dinç əhalidən öndə gəlirdi? Halbuki birinci dinç əhali gəlməli idi. Çox aznazaqlı vəziyyət idi. Hətta əsərlər var idi ki, onlar özlərini zorla deməli harasa torpağın üstündə yıxılaraq nəfəs almaq belə imkanları yoxdur. Çox pis vəziyyətdə idilər. Acınacaqlı vəziyyətdə idilər. Tamamilə gücsüz
vəziyyətdə idilər. Arxasınca isə avtomaşınlarda, yük maşınlarında insanlar, arxasınca heyvanlar və s. və ilə xır çox dəhşətli bir dərəcədə bu mənzərəni mən gördüm. Mən çox pis təsirləri, mən xatırlayıram ki, hətta gözümə qan damdı, onu da mən sizə deyim. Biz orada ilkin olaraq Gəncənin yataqxanalarında bir də Naftalanda həmin insanları yerləşdirə bildik. Sonra isə bütün zillər ayrı-ayrı rayonlara, dediyiniz kimi, ölkənin 50 rayonu onları səpələndilər. Və faktik olaraq Kəlbəcər məsuliyyətsizliyin qurbanı oldu. Kəlbəcər müdafiə oluna bilərdi. Kəlbəcərin müdafiə olunmasına onun təbii imkanları da var idi. Və həmin dövrdə Azərbaycanın silahlı qüvvələrini orada yerləşdirib, həm Kəlbəcərin hücumunun qarşısını almaq olardı. Eyni zaman oradan hücum edərək Laçın və Şuşan da ələ keçirmək tamamilə mümkün. Bu edilmədi. Belə bir şairlər də yayılırdı ki, güya ki, mən bunu o zaman eşidirdim ki, müxtəlif səviyyələrdə ki, Kəlbəcər ona görə daha çox təslim edildi ki, daha çox döyüş aparılmadı ki, Birləşmiş Millətlər Təşkilatının məlum 822-ci bəqətnaməsi qəbul olunsun və beləliklə Ermənistan təcavüzkar bir ölkə kimi təsvid edilsin və bununla da digər torpaqlardan Ermənistanın BMT vasitəsilə Təşkilat Şurasının qətnaməsi vasitəsilə çıxarma mümkün olsun. Ancaq bu çox böyük səhv idi. Olduqca və bunu tarix göstərdi ki, oradan da səhv idi. Təslimçilik, xəyanətə bərabər təslimçilik yanaşması idi. Və ayrı-ayrı tarif haqlarda, ayrı-ayrı müsahibələrdə, əmin dövrdə, eyni zamanda Mir Şahin bəyin ən yeni tarixi ilə bağlı, mənim xatırlayıram, verişlərində də bu məsələ çox incələnibdir. Çox ciddi detallara, deməli, aydınlıqlar gətirilibdir. Və çox yaxşı olar ki, siz onları bir araşdırıb, elə Kəlbəcərin işğalı ilə bağlı, Kəlbəcər ətrafında gedən proseslərlə bağlı bir sənədli film hazırlayasınız. Onu yeniləsəniz, Həm də onun fonunda noyabr ayının 25-də bizim 44 günlük zəfər müharibəmizdən sonra bir şəhid vermədən belə Kəlbəcərimizin Azərbaycanın incisi olan bu tarixi məkanımızın azad olunmasını müəyyən faktlarla tamaşaçıların diqqətinə çatırsanız mənə belə gəlir ki, çox faydalı olardı. Elə siz bəyək xatırlatdığınız Təhlükəsizlik Şurasının qətnaməsini Azərbaycan özü 27 il sonra icra eləməli oldu. Hansını ki, siz bəyək xəyanət kimi qiymətləndirdiniz, qətnamənin qəbulu naminə, Ermənistan təcavüzkar elan olunması naminə bir rayonu tərk etmək və 27 il bu rayon işğal altında qaldı, talandı. Yalnız 27 ildən sonra 44 günlük müharibə nəticəsində, Ermənistanın kapitulyasiyası nəticəsində qətnamə icra olundu. Ondan sonra nə oldu? Kəlbəcərin işğalından sonra 6 rayonumuz getdi. Kəlbəcərin işğalından sonra Ermənistan özünün ikinci bir Azərbaycana qarşı silahlı qövlərini yetmək üçün koridor əldə elədi. Bu da Kəlbəcər göyçə istiqamətini, indi ermənilər onu var deyini istəyirlər o istiqamətdən. Və beləliklə Böyük bir qüvvə toplayaraq, baxın, ən böyük yüksəklər Laçın gedir, Ermənistandan yeganə koridor, partlatmırlar, dağıtmırlar ki, onu demək ki, koridor olmasın, Ermənistanın silahlı qüvvələri, texnikası oradan gəlməsin, Şuşa əldən gedib, Kəlbəcər əldən gedib, ən böyük yüksəklər nə qalıb? Aran yerlərimiz qalıb. Və aran yerlərdə çox asanlıqla 93-cü ilin payızına qədər iş olundu, qutardı, bitdi. Yəni, Mən deyərdim ki, Azərbaycan torpaqlarının işğalında ən ciddi rol oynayan amillərdən, bəlkə də birinci Kəlbəcərin təslim edilməsi, mən deyərdim, işğala məlum qalır. Çox şükür ki, artıq kadrlarda deyirsən, Kəlbəcər bizdədir, əsgərlərimiz bu həmin işğaldan azad olunan gün orada təmizlik işlər apardılar və Azərbaycan bayrağını dalğalandırdılar, bir güllə atılmadan belə. Tamamilə, və ölkə prezidentinin, xilasə sərkərdəmizin ən böyük bacarığı, və mən deyərdim ki, Azərbaycan xalqı qarşısında ən böyük tarix xidmətlərindən biri həm də onda oldu ki, onun 44 günlükdə aparmış olduğu zəfər müharibəsi,
İgid əsgər və zabitlərimizin erməni ordusunu darmadağın etməsi üst rayonu, eyni zamanda Kəlbəcəri deməli, şəhid vermədən bəli. Azad etməyə nail olduq. Halbuki bugün, strateji baxımdan bugün Kəlbəcə bizim əlimizdədir. Çətin idi ora reliefinə görə. Yüksəklikdə bizim əlimizdədir. Deyirlər bugün Xankəndi, Ağdərə və s. Kəlbəcər bizdədirsə, Hadrut bizdədirsə, Şuşa Laçın bizdədirsə, artıq bütün Qarabağ bizdədir. Bunun qətiyyən heç bir şübhə etməsin. Ona görə də şükürlər ki, 28 ildən sonra, bu gün ayın aprelin 2-sidir, biz artıq Kəlbəcərin işğalını keçmiş zamanda danışırıq. Və tarix kimi. Və tarix kimi onu yada sarırıq. Təəssüf ki, acı tarix kimi yada sarırıq. Və bugün çox böyük qürurla Kəlbəcərin azad olunması və iri əsgərlərimizin həmin məkanda gəzdiyini və ən müxtəlif işlərlə məşğul olduğunu görüb. Bu, düşünürəm ki, bizim qürurlandırır. Biz bundan böyük şərəf duyuruq. Və bütün bunlara görə təbii ki, bu müharibənin bir nömrəli, mən deyərdim ki, qəhrəmanı, bu müharibənin qələbə ilə başa çatdırılmasında müstəsna xidmətləri olan yeganə bir şəxs, sərkərdəmiz, klasik sərkərdəmiz, Ali Baş Komandanımız, Prezidentimiz İlham Əliyevin yazmış olduğu tarix hesabına bugün biz Kəlbəcərin haqqında artıq işğal haqqında keçmişdə danışırıq, bugün haqqında fərəklə danışıb və deyirik ki, Kəlbəcər, ana vətənə qovuşluğa görə sənin gözün aydın və indi inşallah zaman gələcək, bir tez bir zamanda Kəlbəcərdə quruculuq işlərinin, bərpa işlərinin şahid olacaq və Azərbaycanımızın həm zəngin təbii ehtiyatları olan bu məkanın, həm də Azərbaycanın həqiqətən incisinin gözəl bulaqlarının başında su içərək dincələcəyik və təbii ki, bundan sonra da çalışacaq ki, bir daha erməni vandallarının bu cür hücumları Azərbaycanda olmasın və Azərbaycan bu cür hücumlara məruz qalmasın. İnşallah növbəti aprelin 2-sində biz artıq bərpa olunmuş Kəlbəcər haqqında danışacaq və minalardan təmizləndikdən sonra, bərpa işləri aparıldıqdan sonra sadə insanlar, sadə vətəndaşlar da ora gedib gələ biləcəklər. Biz jurnalist kimi gedib gələ bilirik müəyyən vaxtlarda, amma əhalinin kütləvi şəkildə Kəlbəcərə yerləşməsini, gedib gəlməsini növbəti ildə inşallah o barədə danışacaq. Tamam elə, mən əminəm ki, yaxın bir ildə və yaxın bir neçə il ərzində həm Kəlbəcərimiz, həm də digər işğala vaxtda məruz qalan doğma torpaqlarımız tamamilə minalardan təmizlənəcək. Orada yüksək və böyük sürətlə quruculuq və bərpa işləri aparılacaq. Həmin tarixi məkanlarımız yeni və ən yüksək görkəm alacaq və təbii ki, soydaşlarımız çox böyük məmnuniyyətlə yenə də öz ata-baba yurtlarına qayıdacaqlar. Və yeri gəlmişkən, mən siz bir dənə də faktı da demək istəyirəm ki, bununla bağlı Qərbi Azərbaycandan, indiki saxta Ermənistan deyilən dövlətdən vaxtı ilə deportasiya olunan çox böyük əziyyətlərlə həmin tarixi torpaqlarımızdan didərgin salınan vəhşicəsinə qovulan soydaşlarımızın özlərində də həmin torpaqlara qadir üçün çox böyük həvəs var. Hazırda o proseslər gedir, mən də o məlumatların içərisindəyəm. Ayrı-ayrı rayonların kəndləri Qasınlar Cəmiyyətinə, deməli Qasınlar Komitəsinə, eyni zamanda müxtəlif dövlət qurumlarına müraciət edib həmin işğaldan azad olunmuş tarixi torpaqlarımızda məskunlaşmaq, oranı abadlaşdırmaq, oranı cənnətə çevirmək üçün böyük həvəslə Ali Baş Komandanın, Cənab Prezidentin tapşırlarını gözləyirlər. İnşallah, inşallah o gündə olacaq. Böyük qadiş olacaq. O böyük qadişin içərisində təbii ki, Qərbi Azərbaycan olan soydaşlarımıza yer alacaqdır. İnşallah. Fəzal bəy, çox sağ olun. Bilməlisiniz, iclasından çıxıb dərhal studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız. Və mən rayonlarımızın işğalı haqqında çox müsahibələr aparmışam, amma ilk dəfədir ki, biz bu barədə bir tarix olaraq danışırıq ki, bunu yaddan çıxarmayaq sadəcə olaraq. Çünki artıq Kəlbəcər işğal altında deyil. Çox şükür ki, biz bunu bir tarix olaraq həm xəyanət tarixi, həm də 2020-ci ilin qəhrəmanlıq tarixi kimi xatırlayırıq. İşğala məruz qalan torpaqlarımızı gələcək nəsillərə ötürmək son dərəcə vacibdir.
tariximizin faciəli səhifələri olsa da, bu tarixi heç zaman unutmalı deyilik. Unutmamalıyıq ki, bizim ətrafımızda olduqca vandal, vəhşi, barbar bir etnos yaşır. Bu da ermənidir. Və dünya erməniliyinə qarşı Azərbaycan xalqı həmişə ayıq sayıq olmalıdır. Və yumruq kimi öz dövlətinin və dövlətin ətrafında birləşməlidir. Çünki bunsuz ermənilər istənilən vaxt, istənilən tarixi gedişlərdə yenə də Azərbaycana hücum edib onun torpaqlarını işğal etmək niyyətində olacaq. Bunu heç kəs unutmasın. Çox sağ olun, minnətdaram sizə. Aprelin ikisi artıq işğaldan azad olunmuş Kəlbəcərin 1993-cü ildəki işğalının il dönümü idi. Biz bununla bağlı Millət Vəkili Ana Vətən Partiyasının sədri Fəzal Ağamalı ilə həm 1993-cü ildə baş verənlər, xəyanətlər və 2020-ci ildə bir güllə belə atılmadan Kəlbəcərin işğaldan azad olunması tarixini müzakirə edirdik. Sağ olun.